Ayaq üçün ən zərərli olan sandaletlər, balet ayaqqabları və hündürtaban olanlardır. Bunu ortoped travmatoloq Yuri Karamışlov yay ayaqqablarının ən təhlükəli növlərini açıqlarkən deyib. Balet ayaqqabları və altı düz sandaletləri hər gün geyinmək zərərlidir. Bu tip altlıqlarda arxa dəstəyi yoxdur, nəticədə zədəyə səbəb olurlar. Düz və sərt altlıq ayaqları tez yorur, oynaqlarda ağrı yaradır. Eyni zamanda həkim dabanı çox hündür olan ayaqqabları da təhlükəli adlandırıb. 4 sm-dən yüksək olan daban bədən çəkisini ayaqların ön hissəsini ötürür. Bu, şiddətli ağrıya səbəb olur. Belə ayaqqabları uzun müddət geyinmək ayaq sümüklərinin deformasiyasına səbəb olur. Ortoped əlavə edib ki, yayda qapalı, isti içlikli ayaqqabılar da ziyandır. Tərləyən ayaqlarda göbələyin yaranma ehtimalı var. Ona görə də isti havalarda yüngül, 2 sm dabanı olan üstü və yan hissəsi açıq ayaqqabıları seçmək ən doğrusudur, deyə mütəxəssis bildirib.